إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن خير الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار ثم أوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَنْ اِتَّقُوا اللّٰهِ En birinci Allah'tan korkmağı tövsiye edirəm. Bu Allah Teala'nın hem bize hem bizden evvelki nesillere ettiği bir tövsiyesidir. Buyurur ki Rabbimiz öz kelamında biz size sizden evvelki ehli kitaba tövsiye ettiğimiz kimi Allah'tan korkmağı tövsiye edirik. Ve sonra bil ki dinin ən əzəmətli xüsusiyyətlərindən biri də, keyfiyyətlərindən biri də, eləcə də möminin ən əzəmətli vəsflərindən biri və imanın ən hörmətli şöbələrindən biri həyadır. Həya etmək, həyalı olmaq, hansı ki insan üçün ən yüksək əxlaqdır və onunla vəsf olunmuş ən gözəl keyfiyyətdir. Və insanı ən pis əxlaqdan çəkindirəndir həya. İstər sözlərində, istər əməllərində insanı həya uzaq edir pis əməllərdən və pislikdən. Və kifayətdir ki, həya əxlaqın və ya gözəl əxlaqın əsasıdır. Və hər bir fəzilətin mənbəyidir. Hansı ki, səbəbdir ki, insanlar və ya digər insanlar həyalı kəs haqda gözəl söz söyləsinlər, onun əməllərini tərifləsinlər və kifayətdir ki, həya doğru dinin dəlilidir, əlamətidir, düzgünlüyün səmtidir, yoludur və kamil sevincin, səhadətin ünvanıdır. Və səbəbdir ki, insanı hər gözəlliyə rəğbətləndirir, hər yaxşı işə rəğbətləndirir və hər pis işdən çəkindirir. Və nəfsdə olan, təriflənən ən gözəl vəsfdir. İmanın ziynətidir, İslamın şuarıdır. Necə ki, İbn-i Məcə rəvayət edib Peyğəmbər sallallahu aleyhi və səlləmlə, Ənəs İbn-i Məlikin hədisində deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, İnne li kulli dinin xuluqa və xuluqul İslamil həyə. Hər bir dinin əxlaqı var və İslamın əxlaqı həyadır. Və kifayətdir ki, həya xeyrin qapısıdır və ya xeyrə yönəldəndir, xeyrin dəllidir və salamatlıqdan xəbər verir. Həyası olanın salamat olduğuna xəbər verir və xəbər verir ki, qorunub qınaqdan həyası olan. Və şəriətdə həyanın tərifinə baxsaq, görərik ki, bəndəni hər bir günahdan, pislikdən, rəzillikdən çəkindirəndir. Və hər bir gözələ, yəni yaxşı əmələ, yaxşılığa rəğbətləndirəndir. Həmçinin hər bir haqq sahibinin haqqında nöqsana, naqisliyə yol verməkdən uzaq edəndir. Və Allah Talanın bəndəyə verdiyi ən keyfiyyətli, ən gözəl hədiyələrdən biridir. Və kifayətdir ki, əzəmətli bir xislətdir. Gözəl bir xislətdir və əxlaqın mədənidir, fəzilətin mənbəyidir. Müamilədə insanlar arasında
ünsiyyətdə ən xeyirli vəsfdir insan, onun insan üçün, sahibi üçün və insanı xeyirə rəğbətləndirir və həyanın hamısı xeyirdir. Həyada şər yoxdur. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verib, həyə ancaq xeyir gətirir. Və İmran ibn Hüseyn rəvayət edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, həyə yalnız xeyir gətirir. Və sabit olub, Peyğəmbər sallallahu əleyhi və səlləmlə Abdullah ibn Ömərin hədisində Peyğəmbər sallallahu əleyhi və səlləm ənsarlardan olan bir kişinin yanından keçir. Və həmin kişi qardaşını qınayır həyasına görə. Çox həyalı olduğuna görə, çox utancaq olduğuna görə deyir ki, ona dəhu, tərk elə onu, yəni əl çək ondan. Fə innəl həyə minəl iman. Həqiqətən, həyə imandandır və sabit olub. Peyğəmbər sallallahu əleyhi və səlləmlə Əbu Hüreyrə radiyallahu anhun hədisində deyir ki, sallallahu əleyhi və səlləm iman 70 və bir neçə şöbədir, yəni 70 və bir neçə qisimdir, dərəcədir. Ən yüksəyi lə iləhə illallah, ən aşağısı yoldan əziyyət verən bir şeyi götürməkdir. Və sonra buyurur ki, وَالْحَيَاءُ شُعْبَةٌ مِنْ شُعَبُ الْإِيمَانِ Həya da imanın şöbələrindən bir şöbədir. Yəni, imanın dərəcələrindən bir dərəcədir. Və kifayətdir ki, həya sözü, həyat sözünün əslindən götürülüb. Həyat. Ona görə də nə qədər qəlbdə həyat əzəmətlidirsə, həya da əzəmətli olacaq. Və nə vaxt ki, qəlbdə, ruhda həyat zəif olacaqsa, həya da zəif olacaq. Ömər Əl-Xattab radiyallahu anhu deyirdi ki, kimin həyası azalacaqsa, onun təqvası da, Allah qorxusu da azalacaq. Və kimin Allah qorxusu azalacaqsa, qəlbi öləcək. Və həya dedi ki, kifayətdir ki, ən əfzəl xislətlərdəndir. Əxlaqın kamilliyidir və ən faydasıdır. Və bəndə nə qədər çox həyalı olacaqsa, həya onu xeyrə rəğbətləndirəcək bir o qədər. Və günahlardan uzaq durmağa rəğbətləndirəcək, günahlardan çəkinməyə yönəldəcək və nə qədər çox həyalı olacaqsa, rəzillikdən, haqları pozmaqdan, vacibləri pozmaqdan, vaciblərdən, vacibləri tərk etməkdən uzaq salacaq onu. Əksinə, haqlara rəayət eləməyi rəğbətləndirəcək. Və o kəsdə ki, həya yoxdur, yəni həyasızdır, həyası yoxdur, necə deyirlər, Allah qorusun, o kəs fikir vermir nə edir. Və nə əməl edir, nə iş görür, maraqlı deyil onun üçün və etdiyinə baxmır, böyüdür, kiçidir, əzəmətli günahdır, yoxsa yox. İmam Buxari, rahimahullah, Əbu Məsudən Əl-Bədridən rəvayət edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, insanlar ilk peyğəmbərlik dövründən onlara çatan sözdən bu var ki, əgər utanmırsansa nə istəyirsən et. Əgər həyə etmirsənsə, nə istəyirsən et. Ona görə həyası olmayan fikir vermir əməllərinə. Və onun üçün maraqlı deyil etdiyi nədir? Həyə etmir insanlara qarşı rəftarda. Əksinə, həyə etmir Allaha qarşı rəftarda. Allahdan həyə etməyən insanlardan həyə edə bilməz. Allahdan həyə etməyən baxmır nə edir. Etdiyi günah böyüdür yoxsa kiçidir. Asilidir, üsyandır Rəbbinə qarşı yoxsa yox. Əksinə elələr də var ki, həyasızlığı o dərəcədədir ki, etdiyi günahı yayır. Danışır etdiyi günahı, sevinir, sanki əzəmətli bir xisləti danışır, əzəmətli bir keyfiyyəti, əxlaqı danışır. Ona görə də həya növdür, növbə növdür. Həya növləri çoxdur. İnsanın nəfsinə qarşı həyatı var. İnsanın başqa insanlara qarşı həyası var. İnsanın mələklərə, digər məxluqata qarşı həyası var və ən əzəmətlisi Allaha qarşı həyalı olmaqdır. Allahdan utanmaqdır, həyalı olmaqdır və səbəbdir ki, Allaha qarşı həyalı olmaq insan nə vacibdir onu layiqincə yerinə yetirsin. Və başa düşsün ki, Rəbbinə qarşı həyalı olmaq əzəmətli bir işdir. Məxluqatın xaliqinə qarşı, onu yaradan, onu yoxdan var edənə qarşı həyalı olmaq əzəmətli bir əməldir. Çünki o yaradıb onu. Ona növbə növ nemətlər verib, rəngbərəng nemətlər verib, lütfündən istədiyini verib. Və bu bəs edir ki, insan Rəbbindən utansın. Ona qarşı həyalı olsun, xüsusən də xəlvətdə.
təkliyə çəkindikdə, necə ki insanlardan və insanların böyüyündən həya edir, istəmir ki, ondan eyibli bir şey görsünlər, beləcə Allahdan daha çox həyalı olmalıdır. Ona görə kim bilsə ki, Allah Taalanın nəzarətindədir. Allah Taala onu görür, əməllərini bilir, zahirən və batinən, gizlinini, aşkarını, qəlbi rahat olur. Və həyası da çox olur Rəbbindən və səbəb olur həyası günahları tərk eləməyə, günahlardan uzaq olmağa və gizlində də Allahdan utanmağa, Allahın günahlarına əl atmamağa, haram etdiklərinə əməl etməməyə, qadağalarından çəkinməyə. Ona görə Qahtani rahimahullah öz nuniyyəsində deyir ki, fəizə xələutə bi ribətin fi zulmətin, əgər şübhələrinlə zülmətdə, xəlvətdə qalsan, yəni tək qalsan şübhələrinlə, və nəfsu dəiyyətun ilə tuğyani, və nəfs də səni azğınlığa çağırır, üsyana çağırır, Rəbbinə qarşı fəstəhi min nazaril iləhi və qulləhə. İlahın, yəni Allahın nəzərindən həya elə, görməsindən həya elə və ona deyə, yəni nəfsivə de ki, innəlləzi xaləqə zaləmə yarani, zülməti xəlq edən məni görür. Və Allah Taala kifayətdir ki, buyurub ki, ələm yə'ləm bi ənnəllaha yara. Məgər bilmirlər ki, Allah Taala görür. Ona görə nəql olunur ki, bir kişi bir qadınla xəlvətdə qalır. Təklikdə qalır. Və pozğunluq etmək istəyir qadınla, zina etmək istəyir. Deyir ki, ona bizi ulduzlardan başqa heç kim görmür. Və qadın deyir ki, ona bəs ulduzları ulduz edən necə? Yəni, ulduzları xəlq edən necə? Qadın ondan daha hikmətli, daha ağıllı olur. Və İmam Əhməd rəvayət edib öz müsnədində, həmçinin Beyhəqqi Şuəbil İməndə deyir ki, bir kişi Peyğəmbər s.ə.və dedi ki, mənə tövsiyə et, mənə nəsihət et. Dedi ki, sənə nəsihət edirəm, necə ki qövmündən, salih bir insandan utanırsansa, eləcə də Allahdan utan, həya et. Və kifayətdir ki, həya qəlbi hərəkətə gətirir. Və əsas da qəlbin üç hərəkətinə toxunur, üç şeydə hərəkətə gətirir. Allah Taalanı əzəmətləşdirir qəlbdə. Allah Taalanın sevgisini yaradır qəlbdə. Sevgi yaranır qəlbdə həya olanda və həmçinin yəqinlik, elm yaradır ki, Allah Taala səni görür və sənə nəzarət edir. Və İmam Əhməd Musnədində, həmçinin Tirmizi Sünənində Abdullah ibn Məsud radiyallahu anhudan nəql edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, Allahdan haqqı ilə həya edin, Allahdan haqqı ilə utanın. Dedilər səhabələr, ya Rasulallah, Allaha həmd olsun, biz Allahdan həya edirik. Və deyir ki, ləy səzək, heç də bu dediyiniz deyil. Yəni, heç də bu qəst olunmur dediyimdə. Lakin Allahdan həya edin dedikdə, deyir ki, başı və onda olanı qoruyun. Qarnınızı və onda olanı qoruyun. Ölümü və sonra yox olmağı, yəni çürüməyi xatırlayın. Kim axirəti istəyirsə, dünya ziynətini, bərbəzəyini tərk etsin. Kim bunu etsə, Allahdan haqqı ilə qorxan, Allahdan haqqı ilə həya edən odur. Və fikir versək, Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisdə dörd əzəmətli xisləti cəm edib. Dörd əzəmətli əmri, işi, məsələni cəm edib. Birinci, ikincisi, başı və qarnı qorumaq. Yəni, başı və onda olanı və qarnı onda olanı qorumaq. Hansı ki, səmərəsi nədir? Həyanın səmərəsidir bu. Başı qorumaq, bədəni qorumaq, yəni qarnı, yəni gövdəni qorumaq. Həyanın səmərəsidir, həyanın bəhrəsidir. Ona görə kimin qəlbi Allahdan həya ilə doludursa, Allahdan həya edirsə, utanırsa, o onun başını qorumağa rəğbətləndirəcək onu. Başı və onda olanı qorumaq, yəni gözü, qulağı, dili qorumaq nədən haramdan, qadağalardan, Allahın haram etdiklərindən, qarnı qorumaq, yəni gövdəni qorumaq, onda olandan haram yeməmək, əli, ayağı qorumaq, övrəti qorumaq və qəlbi qorumaq xüsusən, çünki qəlb də gövdədəndir, qarnındandır, bədəndəndir və kifayətdir ki, həya səmərəsi budur ki, insan qoruyur bunları. Ya sonra fikir versək, Peyğəmbər s.ə.v hədisdə daha əzəmətli iki xislətə rəğbətləndirib. Hansı ki, səbəbdir insanın səadətə, xoşbəxtçiliyə çatması üçün. Və həyanın səmərəsidir həmçinin. Deyir ki, ölümü və ondan sonra olan çürüməyi, yəni yox olmağı xatırlayın. Və kim axirəti istəyirsə, dünya bərbəzəyini tərk etsin.
Və kim bunu edərsə, odur haqlı, haqqı ilə həyalı olan və kifayətdir ki, insan ölümü xatırladıqda və ondan sonraki halı xatırladıqda utanacaq Allahın qarşısına çıxdığında etdiyi pis əməllərlə çıxmağa. Həya edəcək, çəkinəcək günahdan, utanacaq ki, Rəbbi ilə qarşılaşdıqda günahlarla qarşılaşsın. Və səbəb elə olacaq, nə edəcək? Günahı tərk edəcək. Ona görə də ölüm böyük səbəblərdəndir insanın islahı üçün. Ölümü xatırlamaq. Peyğəmbər s.ə.v. qadağan etmişdi qəbirləri ziyarət etməyi, sonra icazə verdi axirəti yada salmaq üçün. Yəni, hazırlıq üçün axirətə, onda olan əhvala və Allah talanın hüzuruna çıxanda necə çıxmaq var? Ona görə həya et, indidən ki, o gün utanmayasan və ya Allah Taala səni utandırmasın. Və sonra bil ki, kifayətdir ki, həya Allah Taalanın adlarından bir addır. Və Allah Taalanın sifətlərindən bir sifətdir. Salman radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, həqiqətən Allah Taala həyalıdır, səxavətlidir. Və utanır bəndəsi əllərini ona qaldıranda onları boş qaytarmağa. Və bəs edir ki, həya Allah Taalanın adlarındandır. Allah Taalanın sifətlərindəndir və gəlib ki, kim Allah Taaladan həya edərsə, Allah Taala ondan həya edər. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləmlə sabit olan bir hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir məclisdə səhabələri ilə məsciddə oturarkən insanlardan üç nəfər və insanların içərisindən üç nəfər keçir onların yanından. Və gəlir ki, hədisdə ikisi yaxınlaşır Peyğəmbər sallallahu aleyhi və səlləmin məclisinə. Biri isə çevrilib gedir və o iki nəfər gəlib dayanır, biri görür ki, boş yer var, keçir, oturur. O birisi məclisin arxasında oturur və üçüncüsü isə dediyimiz kimi çevrilib gedir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm məclis bitəndən sonra deyir ki, sizə üç nəfəri xəbər verim. Birincisi Allaha sığındı, Allah da ona sığınacaq verdi. İkincisi Allahdan həya etdi, Allah da ondan həya etdi. Üçüncüsü üz sevirdi, Allah da ondan üz sevirdi. Və kifayətdir ki, Allah Taala həyanı sevir və bəndələrinin həyalı olmağını sevir. İstəyir ki, bəndələri həyalı olsun. Ona görə mömin bacardığı qədər Allaha yaxınlaşmaq üçün, yaxın olmaq üçün həyalı olmalıdır. Rəbbindən utanmalıdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləmlə sabit olan bir hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ehtiyacını ödüyüb yunan bir kişini görür. Ayaq yoluna çıxıb, sonra yunan bir kişini görür və qalxır minbərə, Allaha həmd edir, təriflər deyir, sonra deyir ki, həqiqətən Allah Taala bağışlayandır, həyalıdır. Eyibləri örtəndir və həyanı sevir və örtünməyi sevir. Sizdən kim yunursa, örtünsün. Və hədisi nəql edən Yə'lə ibn Ümeyyə, deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir kişini görür ki, çılpaq yunur, ayaq yoluna çıxıb çılpaqdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm o əməli görən ki, minbərə qalxıb, səbəb olub minbərə qalxıb insanlara xütbə versin, xatırlatsın və xatırladır onlara və deyir ki, Allah Taala bağışlayandır və həyalıdır və eyibləri örtəndir. Yəni, eyibləri açmır Allah Taala, eyibləri örtəndir. Və sevir ki, bəndələri də həyalı olsun. İstəyir ki, bəndələri də həyalı olsun, yəni utansınlar və sevir örtünməyi. Ona görə Peyğəmbər s.ə.v. tövsiyə edir hədisdə, deyir ki, sizdən kim yunarsa, yəni ehtiyacından çıxdıqda, ayaq yoluna çıxdıqda örtünsün, yəni özü ilə insanların gözü arasında örtü qoysun, pərdə qoysun, maniyə qoysun, görsənməsin. Və hədis dəlalət edir ki, Allah Taalanın üç sifəti isbatı var bu hədisdə. Bağışlama sifəti, eyibləri örtmək sifəti, həmçinin həya sifəti. Və hədis dəlalət edir ki, insan bacardığı qədər yaxşılığı əmr edib pislikdən çəkindirməlidir. Pisliyi görən kimi çəkindirməlidir, düzətməyə çalışmalıdır əgər bacarırsa. Və gəlib İmam Tirmizinin sünənində Muaviyə ibn Heydədən deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə dedim ki, ya Rasulallah, övrətlərimizi kimə görsədək, kimdən gizlədək? Dedi ki, sallallahu aleyhi və səlləm, övrətini qoru yalnız zövcəndən, yəni həyat yoldaşından və sahib olduğun cariyələrdən başqa. Qalan bütün insanlardan övrətini gizlət. Dedim ki, ya Rasulallah, bəzən qövm bir-biri ilə bir yerdə olur. Yəni elə yerdə olur ki, mümkün olmur gizlənməyə. Bir otaqda olur və ya bir
yerdə olur. Deyir ki, sallallahu aleyhi ve sellem, bacardığın qədər kiməsə görsətmə. Əgər görsətməyə bacarırsansa kiməsə görsətməməyə, görsətmə. Və deyir ki, dedim ki, ya Rasulallah, bizdən biri xəlvətdə olur, tək olur. Onda necə? Deyir ki, Allah Taala insanlardan daha layiqdir ki, ondan utanasan. Allah Taala insanlardan daha haqlıdır ki, ondan utanasan. Və hədis göstərir ki, əmr edir ona, tək olsa belə Allah Taaladan həya etsin. Ona görə bu Allahla ədəbdir, Allahdan həyalı olmaq. Ona görə sələflərdən bəziləri hətta Yunanda belə örtünüb yunurdular. Allah Taaladan həya etdiklərinə görə baxmayaraq, çılpaq yuvunmaq icazəlidir. Və hədis göstərir ki, həya səbəbdir ki, insan hər bir xeyrə nail olsun və hər bir şərdən uzaq olsun və insanlar onu xeyirlə xatırlasınlar. Onu gözəl, bu gözəl əxlaqla xatırlasınlar və kifayətdir ki, həyə onun əməllərini düzəldir. Əxlaqını düzəldir, gizliyini düzəldir, aşkarını düzəldir və şərdən uzaq edir və nəfsini yəqin edir, salamat edir ki, ard olursa olsun, Allah Taala onu görür, Allah Taalanın nəzarətindədir və çalışır ki, heç bir şeydə, heç bir əmirdə, heç bir qadağada naqisliyi etməsin. Ona görə fikir versək, ətrafımıza, yaşamımıza görərik ki, əksər insanlardan həyanın yox olmaması səbəb olub ki, insanlar haramların içərisində batıb gedir. İnsanların harama düşmələrinin başlıca səbəblərindən biri də, günah etmələrinin səbəblərindən biri də Allaha qarşı həyalarının olmamasıdır. Həyanın itməsidir. Buyurur ki, sallallahu aleyhi və səlləm, Səvbən radiyallahu anhunun rəvayət etdiyi hədisdə deyir ki, sizə bir qövmü xəbər verəcəm. O qövm ki, qiyamət günü gələcəklər ağ təhəmə dağı boyda savablarla Allah Taala onların əməllərini puç edəcək. Allah Taala onların əməllərini puç edəcək və deyir ki, Səvbən radiyallahu anhu, ya Rasulallah, vəsf elə onları bizi. Açıqla bizə onları, bilək. Etməyək, yəni onlardan olmayaq, bilək kimlər də onlar. Dedi ki, Peyğəmbər s.ə.v. əmə innəhum ixvanukum. Bilin ki, onlar sizin qardaşlarınızdır, yəni müsəlmanlardır. Min cildə tikum, dəriləri dərinizdəndir, yəni müsəlmanlardır. Yaxuluna minəlləyli kəmə təxulun. Gecədən paylarını götürürlər, yəni ibadət edirlər. Necə ki, siz payınızı götürürsünüz. Lakin xəlvətə çəkildiklərində Allahın haram etdiklərini edirlər, qadağan etdiklərini əməl edirlər. Və İbn-i Məcə rəvayət edib və Şeyx Albani səhiləşdirib. Ona görə də o qövm ki, önəm verib zahirinə, zahirdə olan əməllərini düzəldir, zahiri ilə məşğuldur və zahiri gözəlləşdirir, lakin gizlini xarab edir. Gizlinə fikir vermir, gizlini boşdur və yaddan çıxarıb ki, Allah Taalanın nəzarətindədir. Allah Taala onu görür. Onlara Yahya ibn-i Muaz Ər-Razinin sözü uyğundur. Deyirdi ki, Yahya ibn-i Muaz Ər-Razi o kəs ki, məxluqatın qarşısında yaxşılığı izhar edir. Lakin təklidə qalanda rəhmana müxalifdir. O kəs ki, Allah Taalanın nəzarətini heç sayır, az sayır, baxmayaraq Allahın ovcundadır, kəkli Allah Taalanın əlindədir, lakin məxluqatın nəzarətini əzəmətləşdirir, qəlbini, əməllərini məxluqat görür deyə əzəmətləşdirir, insanlardan utanır, Allahdan utanmır. Məxluqatla müamilədə ən gözəl üslubu seçir, lakin xaliqlə müamilədə ən aşağı, ən rəzil əxlaqdandır və istədiyi kəslərə qarşı ciddidir, səy göstərəndir, nəsihətdə çalışandır, qəlbini, əzalarını olarsın ayırıb, lakin Allaha qarşı həyada heçdir, yoxdur. Usama ibn-i Şureyq, necə ki, Şeyx Albani'nin həsənləşdirdiyi bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allah Taala səndən nəyi bəyənmirsə görməyi xəlvətdə o əməli etmə. Və ibn-i Qayyim rahiməhullah deyir ki, kim günahda Allahdan həya edərsə, qiyamət günü Allahla qarşılaşanda Allah Taala da cəzada ondan həya edər. Yəni, cəza verməz ona. Və kifayətdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm insanların ən həyalısıydı Rəbbinə qarşı, insanlara qarşı
məxluqata və xaliqə qarşı ən həyalı idi. Abdullah ibn Əbi Utbə deyir ki, eşitdim ki, Əbu Səid el-Xudri radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm evində və ya otağında gizlində qalan Bakirə qızdan daha çox həyalı idi və əgər nə isə bəyənmirdisə, biz bunu onun üzündə görürdük. Allah Taala bizi eşidib faydalardan etsin və həya sifətini bizə verdikdən sonra onu bizi almasın və bizi həyasızlardan, həyası olmayanlardan uzaq etsin. Bizi eşidib faydalardan etsin. Əqulu mə təsməun və əstəxfirullah li və ləkum və lisəirul muslimin kulli zəmin fəstəxfiru innəhu və qafur rəhim.